Heydər Əliyev Azərbaycanın su təsərrüfatı mövzusunda elmi-praktik konfrans keçirildi. Tədbirdə Azərbaycan Dövlət Su Ehtiyatları Agentliyinin sədr müavini İlqar Gülməmmədov, Regional Su Meliorasiya Xidməti Publik Hüquqi Şəxsin İdarə Heyətinin sədri Zakir Quliyev, qurumun məsul əməkdaşları və başqaları iştirak etdilər. Tədbiri giriş sözü ilə açan Zakir Quliyev, Azərbaycanın su təsərrüfatı və meliorasiya sahəsində davamlı inkişafı istiqamətində görülən işlərdən söz açaraq, Ulu Öndər Heydər Əliyevin su təsərrüfatı və meliorasiya sahəsinə xüsusi önəm verdiyini və bu sahənin inkişafı üçün ciddi addımlar atdığını qeyd etdi. Onun sözlərinə görə müasir idarəetmə və texnologiyaların tətbiqi bu sahənin inkişafına xüsusi təkan verir. Zakir Quliyev realı müsahibəsində isə Regional Su Meliorasiya Xidmətinin fəaliyyət istiqamətlərinə və görülən işlərdən danışdı. Xidmətin ümumi fəaliyyəti ölkədə əkin sahələrinin su təminatı, regionlarda ölkənin 6 şəhəri istisna olmaqla digər respublikanın bütün şəhər və kəndlərində əhalinin içməli suya olan tələbatının ödənilməsi, yağış sularının idarə olunması, sel sulara qarşı müvafiq tədbirlərin həyata keçirilməsi kimi vəzifələr, öhdəliklər mövcuddur ki, həmin vəzifələr də icra olunur. Bu günləri ölkəmizdə 585 min abonentə içməli su kimi xidmətimiz xidmət göstərir və eyni zamanda ölkədə 1 milyon 556 min hektarda suvarılan torpaqların su təminatını həyata keçirir. Dövlət Su Ehtiyatları Agentliyinin sədr müavini İlqar Gülməmmədov su təsərrüfatı və meliorasiya işçilərinin peşə bayramı münasibəti ilə həmkarlarını təbrik etdi. O, su təsərrüfatı sahəsində çalışan mütəxəssislərin ölkənin su ehtiyatlarının idarə olunmasında və kənd təsərrüfatının inkişafında oynadığı mühüm rolu vurğuladı. İlqar Gülməmmədov həmçinin Prezident İlham Əliyevin bu sahəyə göstərdiyi diqqət və qayğını qeyd edərək, su təsərrüfatı və meliorasiya işçilərinin əməklərinin dövlət tərəfindən yüksək qiymətləndirildiyini bildirdi. Tədbirdə həmçinin ölkə ərazisindəki su anbarındakı mövcud vəziyyət, yay mövsümünə hazırlıq işləri haqqında da məlumat verildi. İri və xırda həcmli ümumilikdə 149 su anbarında kifayət qədər su ehtiyatının toplanıldığı qeyd edildi. Bildirildi ki, dövlət siyasətində su resurslarının qorunması prioritet sahələrdəndir. Su ehtiyatlarının bərabər bölgüsü, əhalinin içməli suya çıxışının təmin olunması və transsərhəd su məsələlərinin beynəlxalq hüquqa əsaslanaraq həll olunması istiqamətində vacib addımlar atılır.